Və sonda Bazar Store'da daha bir yenilik. Bütün marketlerin girişine Bazar Point aparatları koyulub. Bu aparatın özelliği nədir? Ətraflı sujetdə. Hər zaman müştərilərinin rahatlığını və cibini düşünən Bazar Store daha bir yeniliyə imza atıb. Artıq marketlərdə müştərilərə aid bir dünya var. Bütün marketlərin girişində yerləşdirilən Bazar Point aparatlarındakı yeniliklər hər kəsin ürəyincə olacaq. Sistemə daxil olmaq üçün mobil nömrə və şifrə yetərlidir. 100 minlərlə müştərinin hər biri üçün fərqli endirim və kampaniyalar düşünülüb. Bazar Point'lerde aktivleştirilen kampanyalar kasalarda könül hoşluğu ile xərclənebilir. Bazar Point'lerde keçmiş alışverişlerin bütün siyasını görüb, istənilən alışverişin qəbzi çap edilə bilər. Burada həmçinin bonuslar izlənilə, təklif və şikayetler, hətta iş üçün müraciətler edilə bilər. Bütün bunlar yalnız bir nöqtədə. Bazar Point.